Yarışmamızın ikinci Respublika Çempionatını bugün Axtafa gəncləri büyük finala yaxınlaşdıracaq. Siz coğrafyanı niyə seçmişsiniz? Naxaq yerə deyəsən. Vaxt bitti, buyurun. Naxçıvan. Naxçıvan. Naxçıvanın başqa adı nədir? Orta Araz. Orta Araz, Naxçıvan, düzdür. Ədəbiyyat sualı, ədəbiyyatla yeri gəlmişkən aranız necədir? Yaxşı deyil. Yaxşı deyil. Aha. Yəqin ki, məktəb çərçivəsində şairlərimizi, yazıcılarımızı tanıyırsınız. Məşhurları dedik. Mən? Boş vaxtınız varsa, olursa... Demək olar ki. Demək olar ki, yox. Onda belə çıxır ki, hobimiz də yoxdur maraqlı. Var, var. Hansılar, nədir? Futbola baxmağa xoşlayıram, musiqiyə qulaq asmağa xoşlayıram. Maraqlı özünüz haqqında bizə nəsə danışa bilərsiniz? Musiqi ilə əlaqəm var. Musiqi ilə əlaqəniz az. Skripkada ifa edirsiniz. Siz musiqi məktəbində gedirdiniz? Bəli, 3-cü sinifdən 8-ci sinifə kimi skripka ifa etmişəm. Ondan sonra dərslərin ağırlaşması ilə bağlı məcbur dayandırmışam. Maraqlarım futbol oynamaq, boş vaxtlarımdır. Futbol oynamaq. Elə görünür ki, hamının marağı elə futbol oynamaqdır. Kimdən soruşmuşsan, deyirlər ki, futbol oynamaq. Siz universitetdə hansı bəlkə komanda var sizdə, futbol komandası? Yox, yox. Var. Var. Siz orada iştirak edirsiniz. Aha. Başqa universitetlərlə yəqin ki, çıxırsınız. Yox, hələ ki, qrup. Hələ ki, universitet daxilində. Siz hansı fakültədə oxuyursunuz? Sənayi təşkil edər olması ingilis. Sizinlə məşhur fransız ədəbi Honoré de Balzac'ın elm haqqında bir fikrini paylaşmaq istəyirəm. Zamanında Balzac deyirdi, hər hansı bir elmin açarı sual işarəsidir. Əziz gənclər, o açarlarla elmin qapılarını açın, sirli məqamları sir olmaqdan çıxarın və sual işarələrinin nöqtəyə çevirin. Və bir də şuarımızı, devizimizi unutmayaq. Azərbaycanı tanıyaq və tanıdaq.